İmkansızlıktan heç vaxt məktəbə gedə bilməmiş qardaşlar 12 yaşlı Şahinlə 13 yaşlı Sənan hər gün zibilliklərdədirlər. Onlar Sabunçu qəsəbəsindəki zibilliklərdən dəmir parçaları axtarırlar. O yanlarda çıxılır. Orada da qoymurlar. Axşam tərəfə gedirik, yığırıq axşama qədər. Səhər açılır, saat 7-yə qədər gedirik, 7-dən sonra gedirik, yığırıq saat gecəyə qədər. 9-10 da qayıdırıq evə sonra. Sənanla Şahinin evləri budaqmadı. Sabunçu qəsəbəsində qamışlıqların, zibilliklərin əhatəsində olan bir yerdədir. Qardaşlar heç vaxt məktəbə getməyiblər. Ancaq həmişə məktəbin yanından keçəndə ürəkləri atlanıb. Onlar da sinifdə oturub yazıb oxumaq öyrənmək istəyiblər. Elə daxmalarının qabağındakı quru yerdə oturub dincələndə yazmaqdan, oxumaqdan danışırlar. Sənan hətta qonşu uşaqlardan yazmağı da öyrənib. Deyib, dayın uşaqlarından baxdım, öyrəndim. 12 yaşlı Şahin isə məktəbdən danışanda gözləri parıldayır. Özünü sinifdə görür. Orada uşaqlar oxuyur. Sinif yoldaşım zədim olacaq. Qəşək bir yerdə. Oxuyacam, hakimzad olacam, polis olacam. Həyat yoldaşı vəfat edəndən sonra 5 uşağını tək başına böyüdən ana Pərvanə Nəcəfovanın da ən böyük arzusu uşaqlarının oxumasıdır. Deyir, qaçqın həyatı, kasıbçılıq əvvəldən buna imkan verməyib. 20 ildən çoxdur yaşadıqları 7 kvadrat metrlik vaqonu son bir neçə ildə otaq şəklinə salmağa çalışıblar. Gücü ancaq gündəlik 5-6 manatı qazanmaq üçün uşaqları ilə birlikdə dəmir parçaları yığmağa çatır. Ancaq dəmir-dəmir, gedirik dəmir-dəmir yığıb onunla dolanırıq. Zibilliklərdən dəmir-dəmir yığıb dolanırıq belə. O, mənim uşaqlarımı taylarım üçün məktəb gedir, məktəbə gedir. Niyə istəməz ki? Mənim uşağım istəyərdə əlbəttə ki, getsin məktəbə. Kim istəməz ki onu? Ana deyir, o qədər sıxıntı, əziyyət içində yaşayırlar ki, məktəb haqda yox, daha çox gündəlik çörək haqda düşünüblər. Sabunçu rayon təhsil şöbəsindən və Sabunçu rayon icra hakimiyyətindən ailənin durumu və mənzil problemi ilə bağlı sualımıza cavab verən tapılmadı. Qaçqın və məcburi köçkünlərin işi üzrə komitənin Sabunçu rayon üzrə sektorunun baş məsləhətçisi Telman Orucovsa Azadlıq Radiosuna bunları deyib. Mərhələ bir şəkildə götürülmə gedir, bunlarla növbət çatanda götürüləcək. Sənan və Şahin isə normal evdə yaşayacaqlarını, nə vaxtsa məktəbə gedəcəklərini, quru yerdə yox, məktəb partasında oturub yazıb oxumağı öyrənəcəklərini arzulayırlar.